Balakən rayonunun Mahmalar kəndində satışa həyət yanı ev çıxarılır. Balakən çayın tam kənarında yerləşirib. Çaya çox yaxın bir məsafədədir. Torpaq sahəsi cəmi 17 çoxdur. Tamamı ayaq yolusu təmirlidir. Həyətində yardımcı otaq kimi belə bir əlavə otağı vardır. Padvallı evdir. Girişdə sağ tərəfdə mətbəxtdir. Orta təmirlidir. Pəncərələr küt plastik aynadandır. Geniş zalı var. Həyətində yenə yardımcı sahələr, yəni tikintilər var. Köhnə də olsa belə bir navəsi var. Yenə belə bir yardımcı tikili var. Evin girəcəyində cavan belə bir balaca fındıq bağıdır. Bu bəndin kənarındakı torpaq sahəsində həmən satılan evə aiddir. Balakən çayının qırağındakı bənddir. Bu görünən torpaq, yəni 17 sota aiddir, yəni ev sahibinin istifadəsindədir. Qeyd etdiyim kimi, satışa çıxarılan ev tam Balakən çayının kənarında yerləşir.
Kupçalı'da bir başa Natanyal qaydada alqı satqı edərək əmlakı əldə edə bilərsiniz. Qiyməti videonun altında qeyd olun.